Kəlbəcərlilər 30 ildən sonra doğma torpaqlara qayıtmağın sevincini yaşayır. Hazırda Gəncədə məskunlaşan Arzu Abbasova deyir ki, bu illər ərzində bir an belə öz evlərinə qayıtacaqlarına olan istək inamı itirməyiblər. Hətta sonradan dünyaya gələn Kəlbəcəri ancaq şəkillər və valideynlərinin xatirələri ilə tanıyan uşaqları da bu arzu ilə böyüyüb, indi də ata-baba yurdlarına qayıtacaqları anı səbirsizliklə gözləyir və buna hazırlaşırlar. Yəni onlar indidən hamı hazırlaşıb Kəlbəcərə getməyə, özlərinə hərbi paltar da, hərbi forma da alıblar ki, biz bu formada Kəlbəcərə qayıdacağıq. Yəni uşaqlar çox sevinçlidirlər. Burada yenə məskunlaşdıq, özümüzə iş qurduq, şərait düzəltdik. Ancaq yenə ürəyimiz Kəlbəcərdə qaldı, Kəlbəcərlə döyündü. Hər an fikirləşdik ki, Kəlbəcərə qayıtmaq ümidi ilə yaşadıq. Nə vaxt Kəlbəcərə qayıdacağıq, onu fikirləşdik. Gəncədə yaşayan və qəssab işləyən daha bir Kəlbəcərli Rafiq Qurbanov rayonlarının bərəkətli torpaqlarından danışır. Bildirir ki, Kəlbəcərə qayıtdıqdan sonra əsas işləri yenə heyvandarlıq, kənd təsərrüfatı olacaq. Kəlbəcər torpağı alındı. Mən belə başa düşürəm ki, bütün rayonlarımız alınıbdır. Hamısı da kənd təsərrüfatı olan rayonlardır. Yəni bizim orada otlaq sahələrimiz çox idi, heyvandarlarımız çox idi. Ərazisinə görə Azərbaycanın ən böyük rayonu olan Kəlbəcər noyabrın 25-də erməni işğalından azad edilib.